Azərbaycanın şəxsiyyətinə salam. 613 şəhid, 487 yaralı, 1275 əsir və 150 nəfər itkin. Bu rəqəmləri eşidəndə hamı dərhal söhbətin nədən getdiyinə başa düşür. Söhbət Xocalıdan gedir. Və bugün 26 fevral Xocalının anım günüdür. 28 il biz Xocalını tamam başqa formada anırdıq. Məhz bu ildən etibarən biz Xocalı hadisələrini tam başqa formada anırıq və belə də davam edəcək. Və yaddan çıxarmaq lazım deyil. Bizim düşmənimiz hələ də düşmən olaraq qalır. Bizim düşmənimiz hələ də revanş nöqteyi nəzərdən hansısa məqamları axtarır. Bizim düşmənimiz Xocalı ilə bağlı cinayətlərlə əlaqədar bəli, qisas alınıb, amma sona qədər cavab verməsi mütləqdir. Elə bütün bu məsələlərlə bağlı Milli Məclisin deputatı Nizami Səfərovla danışmaq istəyirəm real intervyudə və Nizami müəllim bir sıra vacib məqamların üstündə olan sual işarələrini götürə bilər. Nizami müəllim, hər vaxtınız xeyir, xoş gəlmiş. Sağ olun. Nizami müəllim, 29-cu ildə biz Xocalı soyqırımını hər il olduğu kimi yad edirik, anım gününü keçirdirik. Bu ilimiz tamam başqa formada keçdi. Bəlli məsələdir, qalibi, Azərbaycan müharibədə qalib gəlib. 28 il biz bir qayda olaraq məhz bu ili gözləyirdik, bu günü gözləyirdik və bu günə biz gəldik, çatdıq. 2021-ci ilin 26 fevral tarixi Xocalı soyqırımının anılması tamamilə yeni bir siyasi və hüquqi şəraitdə qeyd edilir. Nəzərə almaq lazımdır ki, 44 günlük vətən müharibəsi gedişində Azərbaycan Respublikasının şanlı ordusu Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi altında möhtəşəm qələbə əldə etmişdir. Artıq düşmən darmadan dağın edilmişdir və Cənab Prezidentin təbirincə desək, Xocalının qısası alınmışdır. Bu tamamilə yeni bir şəraitdir və bu, eyni zamanda bizim üzərimizə çox böyük məsuliyyət qoyur. Əlbəttə ki, Xocalının qısası alınıb, ancaq Xocalı soyqırımı heç vaxt unudulmayacaq və Xocalı soyqırımını törədən şəxslər ədalət mühakiməsi qarşısında cavab verməlidir. Bugün bu bizim əsas vəzifələrimizdən biridir. Zaman çox məqamlar var ki, onların hər biri ilə bağlı mən sizdən cavab almaq istəyirəm. Bir qayda olaraq biz soyqırım anlayışından, ifadəsindən istifadə edirik və beynəlxalq cinayət dedikdə təbii ki, ilk olaraq ermənilərin Xocalı törətdiklərini nəzərə alırıq. Amma hüquqi nöqtəyi nəzərdən bu məsələləri mən çox istəyirdim ki, mən aşasız, anlayaq ümumiyyətlə, soyqırım deyəndə, beynəlxalq cinayət deyəndə. Ümumiyyətlə belə götürək, biz beynəlxalq cinayətkar adlandırırıq bu həmin erməniləri və adi cinayətlər də var. Bunların arasındakı fərqlərdir. Niyə görə məhz biz beynəlxalq cinayət deyəndə bunun üstünə xüsusilə vurğulayırıq? Bu, həddindən ziyadə mühüm və maraqlı bir sualdır. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə soyqırımı termininin və belə bir cinayətin beynəlxalq hüquq devriyəsinə daxil olunmasının əsas müəllifi Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirində çalışan Yahudi əsilli Polşa vətəndaşı Rafael Lemkin olmuşdur. Və bu cinayətin konsepsiyası, bu terminin beynəlxalq devriyə daxil edilməsi onun üç əsərində 1944-cü ildə Vaşinqtonda dərc edilmiş, işğal edilmiş Avropada faşist idarə etməsi, 46-cı ildə American Scholar jurnalında dərc edilmiş soyqırım cinayəti məqaləsində və 1947-ci ildə American Journal of International Law jurnalında dərc edilmiş məqaləsində həyata keçirilmişdir. Nürnberg prosesində soyqırım cinayətinə rast gəlinmir. Bu, Beynəlxalq Hərbi Tribunalın nizamnaməsində yalnız 3 cinayət. Sülh əleyhinə cinayət, insanlıq əleyhinə cinayət və müharibə cinayəti göstərilmişdir. Düzdür, bir sıra ittihamçıların, bu prosesdə olan ittihamçıların çıxışlarında dəfələrlə soyqırım termini istifadə edilirdi. Məsələn, Britaniyanı təmsil edən ittihamçı Hartley Shawcross 6 dəfə soyqırım ifadəsinə müraciət etmişdir. Ancaq 2-ci Dünya Müharibəsi devrində törədilən ağır cinayətlər, ağla sığmayan cinayətlər, varvarlıq Beynəlxalq Birliyi dərhal hərəkətə keçməyə məcbur etdi və 46-cı ildə BMT-nin Baş Assambleyasının ilk sessiyasında xüsusi bir qətnamə, soyqırımla bağlı qətnamə qəbul edilərək
Soyqırım beynəlxalq cinayət kimi bəyan edildi. BMT növbəti addımı 1948-ci ildə soyqırım cinayətinin qarşısının alınması və ona görə cəzalandırılması konvensiyasının qəbul edilməsi olmuşdur və beləliklə artıq soyqırımı beynəlxalq cinayət statusunu əldə etmişdir. Sonradan bu konvensiyanı, yəni bugünə qədər 153 dövlət ratifikasiya etmişdir və öz qanunvericiliyinə həmin cinayət tərkibini daxil etmişdir. Azərbaycan da bu konvensiyanı ratifikasiya etmişdir və soyqırım dedikdə biz ilk növbədə milli, dini, irqi, etnik qrupların qismən və ya tamamilə məhv edilməsini nəzərdə tuturuq. Burada nəzərə almaq lazımdır ki, xüsusilə də bir sıra xarici mətbuat vasitələrində və xarici siyasi dairələrdə Xocalı hadisələri ilə bağlı qətliam ifadəsindən istifadə edilir. Yəni, ingiliscə bunun ekvivalenti massacre. Burada bir sual meydana çıxır. Hər bir qətliam soyqırımdırmı? Və yaxud soyqırımda qətliam mütləq bir şərtdirmi? Burada nəzərə almaq lazımdır ki, soyqırım cinayətinin tərkibi qətliam kimi, yəni kütləvi şəkildə insanların qətlə yetirilməsini eytiva edir. Sadəcə bu qətliamı soyqırım kimi tanımaq üçün mühüm şərt subyektiv elementdir. Burada hansısa bir milli, dini, irqi, etnik qrupu qismən və ya bütövlükdə məhv etmək niyyəti olmalıdır. Və bu halda qətliam olduqda belə biz soyqırım cinayətindən söhbət aça bilərik. Yəni, mən bir daha qayıtmaq istəyirəm o dediyim fikrə. Qətliam soyqırımın müəyyən bir komponentidir və burada əsas məsələ bu subyektiv komponentin niyyətin müəyyən edilməsidir və Xocalıda törədilən əməllər birbaşa istər beynəlxalq hüquqda, istər milli hüquqda, bir çox dövlətlərin milli hüququnda məhz soyqırım kimi tövsif edilir. Mənə hər bir halda biz Xocalıda baş vermiş həmin o dəhşət soyqırımdır. Bir mənalı olan. Bir mənalı. Çünki burada bu insanların məhv edilməsinin əsas səbəbi, onların əsas günahı nə idi? Bunlar Azərbaycanlı idi. Yəni, bunların etnik, milli mənsubiyyətinə görə məhv edilməsi məhz soyqırım cinayətini eytiva edir. Və bu, eyni zamanda hərbi cinayətdir. Məsələ burasındadır ki, soyqırım cinayəti törədilən zaman həmçinin bir sıra başqa beynəlxalq cinayətlərə də yol verilmişdir və burada eyni zamanda soyqırımla yanaşı həmçinin mülki əhaliyə hücumlar, mülki əhalini qeyri-legitim hücum obyektinə çevrilməsi, bunlar hamısı beynəlxalq humanitar hüquq normalarının pozulmasını eytiva edərək, eyni zamanda müharibə cinayəti kimi tövsif edilir. Yəni, burada həmi soyqırım cinayətinin elementləri var, soyqırım bir mənalı olaraq həm müharibə cinayətləridir, həm də burada üçüncü bir cinayət insanlıq əleyhinə cinayətdir. İnsanlıq əleyhinə cinayətlər isə sistematik və iri miqyaslı hücum nəticəsində insanların qətlə yetirilməsini eytiva edir. Yəni, hər üç cinayətin komponenti burada var və bunların hər üçü tövsif edilə bilər. Biz düzünü 92-ci ildə məhz Xocalı, fevralın bugünündə Xocalı ilə əlaqədar danışırıq, amma məhz 92-ci ildə bir neçə kənddə bu tip hadisələr baş verib. Düzdür, rəqəmlər nisbətən az olsa da. Orada ümumiyyətlə rəqəmlərin hansı bir rolu varmı? Tutalım, bizim hərəkətlərimiz var ki, 25, 30, 35, 42 nəfər qətlə yetirilib. Burada rəqəm hansı bir rol oynayırmı? Mən sizə qəti olaraq beynəlxalq hüquqda mövcud olan mövqeyi çatdıracam. İstər 2, istər 3, bir neçə insanın hətta hansısa bir etnik, milli, dini, irqi qrupu məhv etmək məqsədi ilə qətl törədilirsə, bu hər bir halda soyqırımdır. Və burada çox maraqlı bir məsələ var. 1994-cü ildə Ruanda üzrə Ad-Hoc Beynəlxalq Cinayət Tribunalının sədri Louis Arbour soyqırım cinayətini cinayətlərin cinayəti adlandırmışdır. Yəni, crime of crimes. Həqiqətən də müasir beynəlxalq hüquqda, milli hüquqda bu, öz təhlükəsinə görə, öz ağırlığına görə müstəsna bir cinayətdir.
Siyasi ve hüquqi aspektdən mən istəyərdim baxaq Xocalıda baş vermiş dəhşətlərə. Burada bir mənalı olarak qeyd etmək lazımdır ki, bu cinayetin, Xocalıda törədilən cinayetin beynəlxalq aləmə, beynəlxalq birliyə tanınmasında Azərbaycan xalqının ümummilli lideri, Azərbaycan dövlətinin memarı və banisi Heydar Əliyevin müstəsna rolu olmuşdur. 1994-cü ildə məhz unudulmaz Heydar Əliyevin şəxsi təşəbbüsü ilə Milli Məclis xüsusi bir qərar qəbul etdi və 26 fevral tarixini Xocalı soyqırımının anım günü elan etdi. Bu ağır cinayətin beynəlxalq birliyə tanınmasında möhtərəm cənab prezident İlham Əliyevin, birinci vitse prezident hörmətli Mehriban xanım Əliyevanın, hörmətli Leyla xanım Əliyevanın soyqırımı ədalət kampaniyası çərçivəsində səyləri həqiqətən də beynəlxalq birliyə bu cinayətlərin açıq şəkildə bəyan edilməsində müstəsna rol oynamışdır. Artıq bir sıra devletler Xocalıda törədilən əməlləri məhz soyqırım kimi tanınmışdır və bu fəaliyyət davam edir. Məsələnin digər mühüm tərəfi bu hüquqi məqamlardır. Və hüquqi məqamlar dedikdə nəzərə almaq lazımdır ki, Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarında bu cinayətlə bağlı bir sıra mühüm addımlar atılmışdır və müvafiq cinayət işi qaldırılmışdır. Digər tərəfdən nəzərə almaq lazımdır ki, heç də beynəlxalq birlik bu cür canilərin, ermənilərin Azərbaycana ekstradisiya edilməsində düzgün münasibət sərgiləmir. Bu halda beynəlxalq hüquqi müstəvidə bir sıra addımlar atıla bilər. Tez-tez sual olunur ki, biz Xocalıda törədilən soyqırımla bağlı hansısa bir qaqa məhkəməsinə müraciət etməliyik. Mən elə gəlir ki, bu məsələyə tam açıq, net şəkildə aydınlığı gətirmək lazımdır. Qaqada bir neçə beynəlxalq məhkəmə orqanı mövcuddur. Bunlardan biri BMT-nin beynəlxalq məhkəməsidir və bu məhkəmə orqanı yalnız devletlerin mübahisələrini araşdırır, onları həll edir və yalnız o halda bu mübahisələri öz yuridiksiyasına qəbul edə bilər ki, mübahisə edən dövlətlər beynəlxalq məhkəmənin, BMT-nin beynəlxalq məhkəməsinin konkret mübahisə üzrə yurisdiksiyasını tanısın. Deməli, bu orqan Xocalıda törədilən cinayətlə bağlı bir fərdi cinayət məsuliyyəti məqsədləri üçün yaramır. Əvvəllər Qaqada Yugoslaviya üzrə ad-hoc tribunal yerləşirdi. Əlbəttə ki, bu da bizim işimizə yararlı deyil. Digər bir orqan Qaqada yerləşən Beynəlxalq Cinayət Məhkəməsidir. Bu orqan 1998-ci ildə Romada keçirilən diplomatik konferansa təsis edilmişdir və onun nizamnaməsi 1 iyul 2002-ci ildən qüvvəyə minmişdir. Bu məhkəmə orqanının yurisdiksiyasını təcavüz, soyqırım, müharibə cinayətləri, insanlıq əleyhinə cinayətlər daxildir. Ancaq çox təəssüf ki, bu orqanın yurisdiksiyasının retroaktiv təsiri yoxdur. Yəni, bu məhkəmənin nizamnaməsinin hüquqi qüvvəyə minməsindən əvvəl törədilən cinayətlərə onun yurisdiksiyası şamil edilmir. Beləliklə də Xocalıda törədilən soyqırım bu məhkəmə orqanının baxışına çıxarıla bilməz. Digər bir məsələ, mən onu qısaca qeyd eləyəcəm, ancaq nəzərə almaq lazımdır ki, 44 günlük müharibə gedişində müharibə cinayətləri, insanlıq əleyhinə cinayətlər törədilmişdir və biz hətta o məhkəmənin iştirakçısı olmayaraq və onun nizamnaməsini ratifikasiya etməyərək bu məsələləri ora daşıya bilərik. Və məhkəmənin nizamnaməsi bunun üçün dövlət tərəfindən xüsusi deklarasiyanın qəbul edilməsini etibar edir. Ədalət mühakiməsi mütləqdir. Bəlli məsələ, mən niyə bunu deyirəm? Bəli, İsrail faşist canilərinə qarşı müxtəlif yollardan istifadə edirdi. Hətta müəyyən qruplar da var ki, onlar mütləq
həmin o yahudilərə qarşı cinayət törətmiş faşistləri sadəcə olaraq tuturdular, qətli yetirirdilər. Bu bir yol idi. İkinci tərəfdən mühakimə olunurdular. Üçüncü tərəfdən başqa bir alternativ variantları var idi. Amma hər halda mən konkret olaraq nəinki Xocalıda baş vermiş hadisələrlə bağlı əli qana batmış şəxslər deyirəm. Eyni zamanda ümumiyyətlə Azərbaycana qarşı soyqırımlarda cani kimi qəbul elədiyimiz ermənilərə qarşı ədalət mühakiməsi və bu prosedur qaydalar maraqlıdır. Geç tez bilirəm ki, bu olacaq, amma hansı formada? Həddindən ziyadə mühüm bir sualdır və bu sualın cavabı şübhəsiz ki, beynəlxalq hüququ müstəvidə axtarılmalıdır. Əlbəttə ki, ən arzu olunan variant odur ki, bu canilər həbs edilib Azərbaycana ekstraditsiya edilsin. Digər məsələlər əlbəttə ki, beynəlxalq hüququn təhlili ilə, analizi ilə bağlıdır. Və mən burada bir maraqlı tarixi faktı xatırlatmaq istəyirəm. İkinci Dünya Müharibəsinin gedişində 6 milyon yahudi əhalisinin məhv edilməsinə görə birbaşa məsuliyyət daşıyan Alman Gestaposunun yahudi şöbəsinin rəisi olmuş Adolf Eichmann heç təsəvvür belə edə bilməzdi ki, İkinci Dünya Müharibəsi devrində mövcud olmayan belə İsrail dövləti xüsusi bir qanun qəbul edəcək və sonradan həmin canini Argentina ərazisində həbs edib, Argentina ərazisindən qaçırıb İsrailə gətirəcək, orada mühakimə edəcək və asacaq. Eichmann'ın acı aqibəti bütün hərbi canilər üçün dərs olmalıdır. Bugün Ermənistanın keçmiş rəhbərləri Koçaryan da, Sarkisyan da bunlar hərbi canilərdir. Və geç tez ədalət mühakiməsi qarşısında cavab verməlidirlər. Biz yaranmış vəziyyətdə nələri edə bilərik və hansı addımları ata bilərik? Beynəlxalq hüquqda müvafiq təcrübə var. Yugoslaviya, Ruanda, Sierra Leone ərazisində törədilən soyqırımlar, müharibə cinayətləri, insanlıq əleyhinə cinayətlər baş verəndən sonra xüsusi tribunallar yaradıldı. Yugoslaviya üzrə ad hoc, yəni xüsusi hal üçün yaradılmış tribunal, Ruanda üzrə ad hoc tribunal və Sierra Leone üzrə xüsusi tribunal. Sual olunur, Azərbaycan belə bir tribunalın yaradılmasına müvəffəq ola bilər, yoxsa yox. Burada bir vacib hüquqi məsələ var. Yugoslaviya və Ruanda üzrə tribunallar BMT-nin Təhlükəsizlik Şurasının qərarı əsasında yaradılmışdır. Və tam məsuliyyətlə deyə bilərəm ki, bu o qədər də hüquqa uyğun bir hərəkət olmamışdır. Çünki BMT-nin nizamnaməsi Təhlükəsizlik Şurasının məhkəmə orqanlarının yaradılmasına ümumiyyətlə icazı vermir. Biz nə edə bilərik? Biz BMT ilə bağlanan xüsusi müqavilə əsasında belə bir orqan təsis edə bilərik və bunun üçün BMT-yə müraciət də edə bilərik. Məhz bu variant Sierra Leone-da soyqırım, insanlıq əleyhinə cinayət, müharibə cinayətləri ilə bağlı belə bir orqanın yaradılmasını nəzərdə tuturdu. Yəni, Azərbaycanın beynəlxalq hüququ müstəvidə bir çox hərəkətlər etməyə imkanı var və mən tam ümidvar olduğumu bildirmək istəyirəm ki, geç tez Xocalı soyqırımını törədənlər ədalət mühakiməsi qarşısında cavab verəcək və layiqli cəzalarını alacaqlar. Qısa vaxt olsa, vaxtımız az da olsa, hər halda bir qısa sual verək, qısa bir cavab almaq istəyərdim. Qiyabi prosesin keçirilib, qiyabi hökmün verilməsi. Mən qeyd elədim ki, Azərbaycanın hüquq mühafizə orqanları müvafiq istintaq da aparıb və Xocalı soyqırımı törədənlərin də isimləri məlumdur. Nəzərə almaq lazımdır ki, belə bir proses keçirilə bilər. İstər İnsan hüquqlarının və əsas azadlıqlarının müdafiəsi üzrə beynəlxalq Avropa Konvensiyası, istər 66-cı il tarixli beynəlxalq pakt birbaşa bu cür proseslərin keçirilməsinə imkan verir və 47-ci ildə belə bir cani Fransada Lyon Gestaposunun rəisi Klaus Barbier mühakimə edilmişdir. Qiyabi prosesdə 84-cü ildə Fransaya gətirilmişdir və cəzasını çəkmişdir. Aydın, deməli bizim düşmənlərimizin də axırına az qalıb. Mən başa düşdüm hər şey. Minnətdarım sizə Nizami mənim. Çox sağ olun verdiyinizin əlumatı görə. Sağ olun. Sizə. Milli Məclisin deputatı Nizami Səfərov. Real intervüdə edilməz. Nizami müəllim bizə baş vermiş hadisələrlə bağlı ən vacib məqamları danışdı.
Ve burada hüquqi aspektin artı bundan sonra biz qalib Azərbaycanıq ve qalib Azərbaycanın hüquqi nöqteyi nəzərdən olan aspektlerini artık hamısı ümumilikdə də götürsək başa düşdü. En vacibi gec ya tez Xocalı soyqırımını törətmiş şəxslərin demək istəməzdim düşmənlərimizin bizim əlimizdə olmasıdır. Bax onda tamam başqa bir formada olan danışmaq olar hüquqi nöqteyi nəzərdən. Salamat qalın, əsas orada.